Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Xəbər verdiyimiz kimi əməkdar artist Zöhrə Abdullayeva bugün dünyasını dəyişdi. Bir az xəbər verir ki, xəstə olarkən İlgizlə izlə verilişi sənətçi haqqında sujet hazırlayıb. Həmin videoda da Zöhrə Abdullayevanın vəziyyəti ürəkaçan olmadığı üçün hər kəs kövrəlib.